Elşən Əzimov aprel döyüşlərinin fəal iştirakçısı olub. Döyüş vaxtı yaralanaraq kəllə beyin travması alıb. Hal-hazırda Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasında müalicə alır. Elşən deyir ki, həkimlər onun xəstəliyinin diaqnozunu tam qoya bilmir. Buna görə də düzgün müalicə ala bilmir. Həkimlər onun ağrılarını aradan götürmək üçün sadəcə ağrı kəsicilərdən istifadə edirlər. Elşən dövlətin ona qayğı göstərməməsindən şikayətlənir. Deyir ki, aylardır xəstə yatıram, bir nəfər də mənim qapımı açmır, halımla maraqlanmır. 16 il hərbi xidmətim, aprel döyüşlərində, rəlatibə uğrunda gedən döyüşlərdə kəllə beyin travması almışam. İkinci qrup əlilərim. Problemim Azərbaycanda bütün orqanlara, Müdafiə Nazirliyi, Hərbi Prokurorluq, Prezident Aparatı, Prezident Administrasiyası, Heydər Əliyev Fondu, Prezidentimizin özünə, Vitse Prezident Mehriban xanıma, Qənirə xanıma, bunların hamısına məktub yazmalarıma baxmayaraq, mən hamısına cavab olaraq hamısı yönləndirir Səhiyyə Nazirliyinə. Səhiyyə Nazirliyi bu gün məni Respublikanski balnisiyaya yatmağıma zəng olunub gəlir. Mən bir aya yaxındır. Keçən ayın 7-sində, 8-sində mən burada yatıram. Bir ay üçün, bir aydan artıqdır mən burada yatıram. Mənə sağ günləri, yenə ayın 7-si diaqnoz veriblər, orta ağır vəzifdə evə buraxmaq. Sizdən xahişim, sizdən tələbim, mənim səsimi İctimailəşdirib lazım gələrsə prezidentimizə qədər mənim səsimi çatdırmaq, mənim isə yazdığım məktublara heç bir cavab verilməyib, verilən cavab Səhiyyə Nazirliyinə yönləndirilib. Bir dənə xahişim mənim lazımı yerlərə səsimi çatdırıb mənim müalicəmi tamamlamaq. Yəni ki, mən müalicə ola bilmirəm. Günü bugün Azərbaycanda mənim xəstəliyimi tapa bilmirlər. Arayış istəyirəm Səhiyyə Nazirliyindən, Respublikanski balnisadan, Rövşən Həsənovdan arayış istəyirəm. Mənə deyir ki, dövlət mənə deyəcək ki, bu 40 min manat pulu niyə ayırıram sənə? Mənim bugün bir diaqnozumu qoya bilmirlər. Qoydular diaqnozda, bilirsiniz, yəni ki, məndə olan proseslərin tam fərqli bir şeylərdir. Sizdən xahiş edirəm, mənim səsimi lazım yerlərə qədər çatdırın. Hara qədər disələrdə mən ora qədər getməyə hazıram ki, tək mənə kömək olsun. Mən birinci Azərbaycan prezidentindən, sonra da Azərbaycan xalqından mən kömək istəyirəm ki, mənə kömək olsunlar, mən müalicəm tamamlansın. Ən vacib. Sizin nə probleminiz var? Nəyə görə burada yatırsınız? Mən kəllə beyin travması almışam, sinir çatışmazlığıdır məndə. Diaqnozlarım belədir, özüm demişəm, bir çox yerlər demişəm, yenə deyirəm. 18-22 min manat naq özüm, öz əlimlə, yəni ki, qruplu pul deyəkdir, yəni ki, belə müalicəmə qoymuşam. İl yarımda pensiya alıram. Dövlət mənə pensiya kəsib, prezidentimiz də mənə prezident təqaüdü verib. Onları da öz sağlamlığıma xərcləmişəm. Bu gündə heç bir nəticə yoxdur. Azərbaycanda elə bir nerv patoloq yoxdur ki, məni öz üzərinə götürsün, sağaçsın. Hamı səthi yanaşır ağrı kəsicilərlə, tramadonla, diklofenatla, bax belə bir ağrı kəsici iynələrlə mənim günümü keçirirlər. Hər gündə məndə geri getmə, hər 3-5 günə bir problem yaranır, səhhətim geri gedir. Məni tanıyanlar, bilənlər bilir ki, mən necə sağlam olmuşam, bu gün nə vəziyyətdəyəm? Xahişim sizdən də məni işıqlandırır, hara qədər siz işıqlandırır, mənə kömək edir. Necə yaranıb bu travma sizdə? Hansı dövrdə, hansı tarix hadisədə yaranıb? 2016-cı il aprel ayının 4-də Füzuli rayonunda gedən istiqamətdə, o Lələtəpə uğrunda gedən döyüşlərdə bir şəhidimizi yaralandığı ərazidən çıxartmaq istədiyim zaman yaralanmışam, kəllə beyin travması. Düşmən tərəfin qıraq mərmisi atılıb, həmən o travmadan kəllə beyin travması almışam, boro travma deyirlər. Sabah döyüş olsa, yenə də mən o döyüşə gedəcəm. O formanı özüm öz könlümlə giymişəm. Amma mən fikirləşirəm, bugün bu həkimləri, bugün bu məmurları, bugün mənim dövlətimin başında duran insanları. İndi mən sağanda şəhid olsaydım, mənim o 4 balama kim baxacaq? Bugün mən övladlarımın gözünün qabağında bir aydır mənim övladlarımdan xəbərim yoxdur. Mənim bu qədər didərgin salıblar, dərdimə dərman tapa bilmirlər. Mən ölsəydim, kim duracaqdı mənim arxamda, mənim bağlarıma, kim humayət edəcək, kim mənim düşündüyüm ki, mənim övladlarımı böyüləcək? Nə bu qədər qalmışam belə bir vəziyyətdə? Sevmək də istəyirəm xalqımı, amma bu şeyləri görürəm, deyirəm ki, baxşı xalqım, vətənim, millətim, məmurlarım, lazım olaq ən yüksək vəzifələrə qədər mənə nə ediblər?
bu gün nə edirlər? Bu gün mən heç bir dövlət tərəfindən qayğı görmürəm. Heç bir dövlət tərəfindən mən bir nəfər mənim qapımı döyüb, mənim keyfimi soruşmur. Nə vəziyyətdəyəm, necəyəm, necə dolanıram, hardan dolanıram? Heç kimin marağında deyil, qardaş. İstəyirəm ki, səsimi lazım yerlərə qədər çatdırsınlar. Bu arzularımı, bu istəklərimi prezidentimizə çatdırsınlar. Yəqin ki, xəbəri var, ya xəbəri varsa bu qədər niyə laqeyddir öz vətəndaşına? Bax, istəyirəm mənim xəbərimi çatdırasınız prezidentimizə qədər, ictimailəşə, hər kəs, Azərbaycanda hər kəs görə ki, belə bir qazi, belə bir aprel döyüşçüsü çarəsiz bir vəziyyətdə balinisada yatır. Kiminsə də əlinə baxır. Hərbi hospitalın həkimləri isə burada müalicə almaq üçün 20 illik hərbi stajın olmasını deyirlər. Dəfələrlə Papanin hərbi hospitalında müraciət etmişəm. Oradakı həkimlərin bir çoxları məni tanıyır. Son deyim, 15 gün, 20 gün olmaz bundan qabaq mən yenə bir hərbiçi kimi özümü təqdim etdim. Mənə ayrı bir həkim MRT-dən keçməyi məsləhət gördü. Mən fikirləşdim ki, Papanin qoysalar, bu da buradan keçəcək. Papanin qoysalar məndən 250 manat MRT-dən keçmək üçün pul istədilər. Amma həmən MRT-dən gəldim, Ege hospitalda 140 manata keçirdim. Özümü təqdim etdim, aprel döyüşçüyəm, veteran klinikasını göstərdim, ikinci qrup 50-imi göstərdim. Cibimdə də yenə göstərə bilərəm. Buna baxmayaraq, dedi, yox qardaş, siz 20 ilimiz tamam deyil, siz Müdafiə Nazirliyinin nəzdindən çıxmışsınız, Səhiyyə Nazirliyinə verilmişsiniz, Səhiyyə dövlət idarələrində harada varsa siz oradan keçə bilərsiniz və yaxud orada müayinə və müalicə ola bilərsiniz. Məni Papanin hospitalına qoymadılar. Bundan əlavə olaraq, mən olaraq bildirdim ki, deyim ki, mən necə mən ümid edirəm Müdafiə Nazirliyidir, bizim son meydimiz də burada kəfənə bükülməlidir. Biz belə düşünmüşük. Necə ola bilər ki, mən Papanin hospitalında müayinə ola bilməyim? Deyir, yox, 20 yıl tamam deyil, mümkün deyil. Nə qədər bunu başa salmağa çalışsam da, həmən yoldaş mayor mənə başa düşmədi. Kiməsə də zəng elədi, mənə minnət olaraq, da yaxşı, sən gəlmirsən, MRT-dən yox, hansı bir rengindən mənə pulsuz keçirməyə mənə təklif etdi, mənə də o rengin lazım deyil. Mənə MRT cavabı lazım idi ki, başımda boyun fəqərəm və bel fəqərəmdə hər hansı bir problemlər varsa, onu həkimə göstərim, aşkar olsun. Belə bir problem qardaşım, Müdafiə Nazirliyi də bizə baxmır. Zakir Həsənova 4 dənə məktub yazmışam. 10-14-cü əmək haqqımı belə mənə vermirlər, verməyiblər bu günə qədər. Səbəbini də yazmışam, cavab gəlmir qardaşım. Müdafiə Nazirliyi biz aprel döyüşləri ilə düşməndir. Bilmirəm, bəzi məmurları sayıram ki, bəzi məmurlar, bizə aidiyyəti olan məmurlar, bu gün biz erməniyə güllə atmışıq, erməniyi öldürmək üçün canfəşanlıq eləyirik. Yenə də o fikirdəyəm, mən rast gəlsə yenə də öldürərəm. Amma bəzi məmurlarımızın əmrisi oğlanlardır, dayısı oğlanlardır, nəsə yaxın bir qohumlardır, biz Azərbaycan vətəndaşlarından üstün tuturlar olaraq. Bu gün bizi müalicə etmirlər. Nə deyim valla, bu qədər.